Sosial sahibkarlığın son 20 ildə 622 milyon insan həyatına təsir göstərib. Hər il sosial sahibkarlara dəstəy olan fondların, şirkətlərin sayı artır, çünki şirkətlər fondlar özləri də anlayır ki, uzunmüddətli həll yollarına investisiya etmək daha əlverişlidir, daha davamlıdır, nəinki qısa müddətli sosial layihələrə və xeyriyyə işlərinə. Pandemiya vaxtı bir çox gənclərimizin xeyriyyəçilik təşəbbüsünü izlədik. Sosial şəbəkələrdə bir çox aksiyalar, insanlar qoşulurdu ki, bir çox ehtiyacı olan ailələrə pandemiya vaxtı, hansı ki onlar öz iş yerlərini itirmişdi, gəlir mənbələrini itirmişdi. Həmin gənclər həmin ailələrə dəstəy olmağa çalışırdılar. Ərzaqlar alırdılar, ianələr edirdilər. Bu təbii ki çox gözəl təşəbbüsdür. Bu onu göstərir ki, bizim gənclər sosial problemlərə bikanə deyil, cəmiyyətimizə təsir göstərmək istəyirlər. Amma biz dərininə getsək, biz hər kəs bunu çox yaxşı bilirik ki, bu kreativlik aməllər heç bir ailənin əsas problemini həll etmir. Çünki ərzaqlar bitir, yanə edilmiş məbləğlər də bitir və biz həmin ailələrə əlavə dayanıqlı imkanlar yaratmırıq ki, həmin ailələr bizdən asılı olmasınlar. Biz əgər xeyrətçiliyi haqqında danışırıqsa, bizim ilk ağlımıza gələn insanların adlarından biri Hacı Seyid Əbdin Tağıyev idi. Biz məktəb illərində onun çox böyük bir filantrop və xeyriyəçi kimi əsasən məlumatlar almışıq. O həqiqətən Azərbaycan üçün çox böyük bir işlər görmüşdü. Amma biz onun fəaliyyətini tam dərindən araşdırsaq, biz görəcəyik ki, o əsir sosial sahibkar olub. Jin kapitalizm dövründə o həm gəlirlər qazanırdı, həm eyni zamanda milyonlarla insanın həyatına Azərbaycanda həm də Azərbaycanın kənar davamlı şəkildə təsir göstərirdi. Hətta belə bir hadisə var ki, o dilənçi bir uşağı görürdü və həmin o dilənçi uşağa elə-belə pul verib ondan əl çəkmirdi. O həmin dilənçi uşaq üçün həm təhsil, həm iş imkanları yaratmaq istəyirdi. Hansı ki, bu sosial sahibkarlıq fəlsəfəsinə daha çox aiddir. O şollar soyunu çəkdirib, o Rusiya imperiyasında ilk müsəlman qızlar üçün məktəb tikdirib. Yüzlərlə gənç üçün təqaüd ayırıb ki, onlar xarici də təhsil alıb, Azərbaycançı töhfə versinə. Nə qədər o məktəblər tikdirib, nə qədər o insanların həyatına təsir göstərib, onlara iş imkanları yaradıb. Və Azərbaycanda bir çox regionlarda sənayelərə yatırımlar edib ki, insanlar daha çox iş imkanları əldə etsinlər və Azərbaycanın brendi daha çox beynəlxalq bazarlarda güclənə bilsin. Bu onu göstərir ki, Hacı Zəmtin Tağıyev hər hansı bir xeyriyyəçilik əməylini edəndə o həmişə uzaq görən olub, uzunmüddətli düşünüb və heç vaxt bir dəfəlik yardım edərək məsuliyyətdən qaçmaq istəmirdi. O həmişə öz insanlarını düşünürdü. Və buna görə də deyəndə ki, Azərbaycanda sosial sahibkarlıq çox yeni bir sahədir, biz həmişə Hacı Zəmtin Tağıyevin düşünməliyik. Çünki indiki anlamda olmasa da belə, sosial sahibkarlığın qədim ənnərlərini biz artıq Hacı Zəmtin Tağıyevin əməllərində görə bilərik. Və bizim gənclər ə, həqiqətən də çox xoş niyyətlidir. Sosial məsələlərə biganə qalmırlar. Sosial layihələr icra edirlər. Və əgər bizdə həmin o niyyətlər varsa, biz tamamilə fərqli düşüncə tərzi ilə həmin o sosial problemləri cəmiyyətimizdə həll edə bilərik. Biz COVID vaxtı belə bir layihə hazırladıq. Azərbaycanda keçirilən sosial sahibkarlıq üzrə ən böyük onlayn mentorluq proqramı idi. Biz xaricdən mentorlar dəvət etdik, Azərbaycanın mütəxəssisləri dəvət etdik ki, həm Bakıda yaşayan, həm regionlarda yaşayan gənclərin sosial biznes ideyalarını dəstəkləyə. Və həmin mentorluq çərçivəsində hansı ki tamamilə ödənişsiz sayda keçirilmişdi. Biz gördük ki, bizim gənclər həqiqətən də uzunmüddətli olaraq bizim cəmiyyətimiz üçün çox böyük bir istəğər görələr. Sadəcə onlara düzgün istiqamət lazımdı. Və həmin o istiqamət çərçivəsində bizim gənclər bir çox ideyalarına başladılar, layihələr icra etmək və həmin layihələrin bir çoxları da uğurla indənə kimi də davam edir. Sosial sahibkarlığın gücü nədən ibarətdir? Sosial sahibkarlıq birincisi sosial problemi davamlı şəkildə həll edir. Biz heç kimdən müstəqil olmuruq. Biz dövlət qurumlarından, özəl şirkətlərindən heç bir yardım almayırıq. Özümüz biznes qururuq və biznesdən əldə edilən gəlirlə davamlı şəkildə sosial təsir göstəririk. Üçüncü cəhət ondan ibarətdir ki, biz sosial sahibkarlıqla məşğul olduqda biz insanların həyat tərzinə daha ciddi yanaşırıq. Biz daha yaxşı və bütün detallarla dolu onların həyat tərzinə müşahidə edə bilərik və bizim əlimizdə çox dəyərli bir data olur, hansı ki, bu datanı heç bir qeyri-hökumət təşkilatı və ya hətta dövlət qurumu əldə edə bilmir. Və sonuncu söylədiyim də məqam ondan ibarətdir ki, Gənclər üçün həttən artıq çox böyük bir imkanlar yaradılır, həm bütün dünyada, həm Azərbaycandakı. Onlar sosial biznes ideyalarına dəstək olsunlar. Sosial sahibkarlığ son 20 ildə 622 milyon insanın həyatına təsir göstərib. Hər il sosial sahibkarlara dəstək olan fondların, şirkətlərin sayı artır, çünki şirkətlər fondlar özləri də anlayır ki, uzunmüddətli həll yollarına investisiya etmək daha əlverişlidir. 10-da tamamladı, nəinki qısa müddətli sosial layihələrə və xeyriyyəçilik işlərinə. Səkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmək imkanı əldə edəcəksiniz.